olur. Bax bu, baba, bu e, şəkildə görürsüz. Bax bu əcəb balanın şəkildir. Sonra uzun müddət yuvada qalır, valideynləri tərəfindən qidalandırılır. Onlara deməli görürsünüz kimilər, ağaclardan kimiləri, sərçə kimiləri aid etmək mümkündür. Sonra keçid məqədə olanlar da var. Dəki bunlara məsələn bayqoş kimlər, qızıl quş kimlər, Leyla kimlər dəstəsinə aid olan nümayəndələri göstərə bilərik. Ekranda deməli bunların əmələgəlmə bir quş yumurtasının deməli əmələ gəlməsi, bir də onların inkişaf dövrüəsi, deməli şəkli sxem şəklində nəzərinizə çatdırıram. Sonra sinir sisteminə gəldikdə bunlarda deməli Ə, sinir sistemi ümumiyyətcə baş beyin ə, şöbələrindən beyinci bey deməli beyin yarımkürələrindən ə, deməli daha yaxşı bunlar inkişaf edibdir. Ön beyin yarımkürələri deməli qabığında beyin tacı əmələ gəlmişdir. Gözlər əsas hiss orqanı hesab olunur bunlarda. Eşitmə orqanı əsasən daxili, orta və xarici qulaqdır. Yəni xarici qulaq keçəcəyi bunlarda vardır. Sonra dəri hissiyatı, qoxu orqanı ə, zəhir inkişaf eliyibdir. Dil və ağız boşluğunun selikli qişasında olan dad tomurcuqları ilə şirin, duzlu, bir də acı dadları deməli fərqləndirə bilirlər. Sonra aşağı deməli qırtlaq səs orqanı rolunu bunlarda oynayır. Bundan əlavə uşların deməli dəstələrinə gəldikdə məsələn onlar çox müxtəlifdir. Səçəkimlər dəstəsi var, ağacdən kimlər dəstəsi var. Sonra onlarda həmin bu dəstələrə uyğun olaraq yaşayış mühitinə uyğunlaşaraq bunların bax gördünüz kimi məsələn Leyləyin görürsüz dimiklərinin quruluşu tamamilə fərqlidir. Qazlarda fərqli ağacdən sonra bu burdakı e, gördüyünüz nümayəndələr, yəni quşlar dəstəsinə aid olan nümayəndələrin yaşayış mühitinə uyğun olaraq onların onların deməli dindiklərinin formaları, quruluşları da bir-biri -bir ilə -bir nə fərqlənir. Burda da yəni yaşaş mühitinə uyğun olaraq həmin quşların deməli ayaq formaları da gördünüz kimi bir-birlərindən fərqlənirlər. Ümumiyyətcə quşlar dəstəsində məsələn ekranda gördünüz kimi to kimlər dəstəsinə aiddir. Yəni quşlar dəstəsi ümumiyyətcə müxtəlifdir. Bunlara qızıl quş kimlər, quş kimləri ilə kimlər, dəvə quşu kimilər və sairələri göstərə bilərik. Növbəti mövzumuz məməlilər sinifidir. Yan yəni, məməllər sinifi ümumiçə xordallar tipi məməllər sinifi ə, əsas bunların ə, xarakter əlamətlərindən onu demək olar ki bədəni tük və yaftakı xəzlə örtülü olurlar balanın südlə bəslənməsi sonra yumşaq və hərəkətli dodaqların əmələ gəlməsi qulaq heyvanının olması ürəyin sol mədəciyindən sol aorta gövsünün çıxması diafraqmanın olması sonra 7 ədəd boyun fəqrəsinin olması Beyin yarımkürələri qabığında qırışların əmələ gəlməsi, sonra bunlarda dəridə süt, pil, oxu və tər vəzlərinin olması, orta qulaq boşluğunun deməli üç eşitmə sümüyünün, məsələn, çəkic, zindan və üzəngi sümüyünün bunlarda olması, digər canlılardan, yəni fərqləndirən əsas əlamətləridir. Sonra burada ə, ə, ekranda deməli ev itinin xarici quruluşunu görürsüz. Yəni onun əsas hissələrini görürsüz. Ümumiyyətlə bədən, baş, boyun, gövdə, çüt ətraflar və quyruqdan ibarətdir. Bədəni örtən dəri ikiqatlıdır və çox çoxqatlı epidermis və əsl dəri, qan damarları və sinirlərlə zəngin olan əsl dəridən təşkil olunmuşdur. Sonra tüklər, məsələn, ciynaqlar, dırnaqlar, pulcuqlar Boynuzlar məsələn burada ümumiyyətlə qərrəni törəmələrinə aid olunur. Yalnız deməli maralın boynuzu sümükdəndir. Sonra məməllərin dərisində məsələn pi, tək, qoxu, süd vəzləri üst qatın törəmələridir. Lakin əsl dəridə də bunlar yerləşirlər. Sonra tər vəzlərinin axarları məsələn xarici pi vəzlərinin kisələrin diblərinə açılır. Bunun əlavə, biz də ekranda deməli məmellərin dayaq hərəkət sistemini görürsüz. Yəni skelet bütün onurğalılarda olduğu kimi, kəllə, gövdə və ətraf şöbələrinə aiddirlər. Kəllə qutusu ümumiyyətlə beyin şöbələri yaxşı inkişaf eliyibdir bunlarda. Üz hissəsinin skeleti deməli çənələrdən, qamaqdan, dil altı skeletdən ibarətdir. Alt çənə bir sümükdən ibarətdir və gicqə sümüyü ilə hərəkətli birləşmə, yəni oynaq əmələ gətirirlər. E, digər iki sümük isə bunlarda məsələn bunlara kvadrat və oynaq sümükləri aiddir ki, həmin bu sümüklər isə eşitmə sümüklərinə çevrilmişdir. Yəni çəkic və zindan sümüklərinə çevrilmişdir. Sonra onurğə qoyun, döş, bel, oma və quyruq hissələrinə ayrılır. Oma və iki quyruq fəqrələrindən başqa bütün fəqrələr birbiri ilə hərəkətli və yarımhərəkətli birləşmiş şəkildə olur. Qabırğaları bunlarda döş fəqrələri və döş sümüyünə, deməli qığırda fasiləsi ilə birləşərək döş qətəsəmələ gətirlər. Döş deməli üstlüyü isə deməli məmələrdə qalmışdır. Eyni zamanda çiyn qurşağı əsasən 2 kürək sümüyü ilə təşkil olunmuşdur. Körpücüy sümüyü əksər məməllərdə reduksiya olunmuşdur. Yarasa və meymunlarda isə yaxşı inkişaf edibdir. Qara sümüyü isə ilk məməllərdə qalmışdır. Yəni çanaq qurşağı 3 kürək sümüyündən qaçaq qassız və otraq sümüklərindən hərəkətsiz birləşməsinin əmələ gələrək iki çanaq sümüyündən ibarət olur. Ətraf skeletin sərbəst hissəsi sürünənlərin, deməli ətraf skeletinə oxşayır, lakin müxtəlif növlərinin quruluşlarında bəzi fərqlər vardır. Məsələn, bu da onların yaşayış müddətindən asılıdır. Yəni yaşadığı müddətə uyğun olaraq, yerinə yetirdiyi funksiyalara uyğun olaraq fərqlidir. Əksər memellərdə, xüsusilə də məsələn skelet enezoloqla azəllər daha bunlarda yaxşı inkişaf eliyibdir. Həzm sistemi, həzm sistemi, deməli həzm kanalı ə, nazif və yoğun bağırsaq həzm vəzlərlərinə ibarətdir. Məsələn, bunlarda həzm vəzlərinə qaraciyər, tükürcək və mədəaltı vəzləri aid etmək olar. Qidalanmalarının aslı olaraq memellərin dişləri ixtisaslaşmış, bəziləri qədim sübnəllərdə olduğu kimi kəsici köpək və azı dişlərinə bölünür. Lakin deməli sürünələrdən fərqli olaraq məməllərlərdə dişlərin deməli kökü olur. E, Sürünələrdə isə diş kökünə rast gəlinmir. Deməli burada böyük azı dişləri daimi, kəsici, köpək, kiçik azı dişləri isə burada dəyişkəndir. Sonra bunlarda süd dişləri olur, daimi dişlərlə bunlar əvəz olunur. Əzəllərlə dili selik ifraz edən vəzilərlə örtülüdür. Sonra bundan başqa əksər məməllərlərdə deməli Ə, mədə bir kameradan ibarətdir. Ə, bundan əlavə balina kimiilərin mədəsi, məsələn, 3 gövsəyenlərin mədəsi isə 4 hissədən deməli ibarətdir. Gövsəyən məməllərlərdə qida ağızda 2 dəfə çeynənilir. Yəni burada quşaq digər məməllərin əsas ə, mədəsinə uyğun gəlir. Sonra gövsəyən məməllərlərdə qidə maddələrinin hərəkət artıcılığı isə deməli daha mürəkkəb quruluşda olur. Sonra tənəffüs sistemini görürsüz şəkildə. Yəni əsasən bir cüt ağciyərlə tənəffüs edirlər. Tənəffüs sistemi nəfəs yolları, bir də ağciyərlərdən ibarətdir. Tənəffüs deməli hərəkə, hərəkətləri, nəfəs alma, nəfəs vermə ilə döş qəfəsinin həcminin deməli dəyişməsinin hesabına baş verir. Tənəffüsdə rol oynayan döş boşluğunun, qarın boşluğundan ayrən qatılma əzələləri yalnız deməli memellərə xas olur dəri və dəri də bunlarda tənəffüsdə qismən az da olsa iştirak edə bilər. Qan damar sistemi, deməli quşların qan damar sisteminə oxşuyur. Ürək iki qulaqcıq və iki ödədicikdən ibarətdir. Ürəyin sol mədəciiklərində sol aorta gövəsi burada çıxır. Sonra ifrazat sistemi bunlarda bir cüt ə, paxla şəkilli böyrəklərdən ibarətdir. Hər iki böyrəkdə əmələ gələn sidik iki, deməli sidik axarının vasitəsilə axıb sidik kisəsinə toplanır. Deməli buradan da sidik ə, deməli xüsusi kanal vasitəsilə vaxtaşırı xariciyə ifraz olunur. Çoxalması və inkişafına gəldikdə onu demək mümkündür ki, cinsiyyət orqanları erkəklərdə bir cüt toxumluqdan, diçilərdə isə bir cüt yumurtalıqdan ibarətdir. Maylanma bunlarda daxildir. İc məməllər yumurta qoymaqla, kisəli və plasentalı məməllərdə isə bala doğmaqla çoxalırlar. Amma bunların hamısı balasını südlə bəsləyirlər. Yəni məməllər üçün əsas xarakter xüsusiyyətlərdən biri də məhz bununla ibarətdir. Ali məməllərdə yumurta hüceyrələri mikroskop, e, mikroskopik ölçüdürlar. Yəni onların demək olar ki sarısı olmur. Yumurta hüceyrələri yumurta çıxarıcı boruda, yəni deməli mayalanırlar. Rüşeymin sonrakı inkişafı balalıqda gedir ruşeym deməli plasenta deyilən pərdə əhatə edir. Həmin bu ruşeym plasenta ilə göbək ciyəci vasitəsilə birləşir və ruşeym ana bətrində inkişafı deməli boğazlıq dövrü adlanır. Məməllərin bədəni bədən ölçüləri artdıqca boğazlıq dövrü uzanır və bal balaların sayı isə deməli bunlarda azalır. Kiçik boylu ailəməllərdə, məsələn, əsasən bunlara dovşan kimilərdir, sıçan kimilərdir, məsələn, çoxalma il boyu bir neçə dəfə deməli təkrar oluna bilər. Burada ekranda da görürsüz, sinir sistemi baş və onurğa beyni, onlardan çıxan sinirlərdən ibarətdir. Baş beyin digər onurğalı heyvanlarda olduğu kimi deməli 5 şöbədən ibarətdir. Bunlarda böyük yarımkürələr məməllərdə daha mürəkkəb quruluşdadır. Bir də üzəri bunlar qırışlarla örtülüdür. Sonra məməli heyvanlarda şərti reflekslərin göstəri deməli mütləq baş beyinin böyük yarımkürələr qabığına keçir. Hərəkət koordinasiyaları ilə əlaqədar olaraq bunlarda beyincik daha yaxşı inkişaf edir. Siz də bilirsiniz ki, ümumiyyətlə hərəkəti idarə edən, hərəkət koordinasiyasına idarə edən məhz beyincik hissəsidir. Bu da məməllərdə çox yaxşı inkişaf edibdir. Sonra hiss orqanlarına gəldikdə, məsələn, qoxu, eşitmə, görmə, lamisə, dad bilmə orqanları bəzi nümayəndələrində daha yaxşı, bəzilərində isə də nisbətən üzəyəvi inkişaf edib. Sürünəllər və quşlarda orta qulaqda eşitmə sümüyü bir ədəd olduğu halda, məməllərdə bu 3 ədəddir. Sonra balinalarda qoxu hissiyatı zəif, canavarda güclənmiş inkişaf eliyibdir. Məsələn, köstəbəkdə görünə zəif inkişaf edibdir. Yalnız işığın dəyişməsini onlar görə bilirlər. Moralda eşitmə hissiyatı daha güclüdür. Ümumiyyətcə ona də qeyd etmək lazımdır ki, memellərin yerləşdiyi yer, yəni yerləşdiyi iqlim qurşanı uyğun yerinə yetirdiyi funksiyalara uyğun olaraq da onlarda hiss orqanları da müxtəlif dərəcədə gördüyünüz kimi inkişaf etmişdir. Bugünkü də sizə çatdıracağı mövzular bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Xəssənə başınız.